Salam Bakı News TV'nin izleyicileri. Cümlənizlə mübarək olsun. Allah etdiyiniz duaları və ibadətlərinizi qəbul etsin inşallah. İlahi Söhbətlər adı verişimizin bu dəfəki mövzusu sırf kəsilən qurban paylarının sonraki prosedur qaydalarıyla bağlıdır. Bu dəfəki qonağımız İslam tarixi üzrə araşdırmacı Azər Hüseynovdur. Azər müəllim, verişimizə xoş gəlmişsiniz. Xoş gördüm. Təşəkkür edirik ki, vaxtları verişimizə təşrif buyurmuşsunuz. Azər müəllim, öncə istəyərdim ki, belə bir sual verək. Ümumiyyətlə, İsmail qurbanı nədir? Və İslam tarixində İsmail qurbanı və ya digər adlarla səslənir. Ümumiyyətlə, belə səslənməsinin səbəbi nədir? Daha doğrusu, adlanmasının səbəbi nədir? Mən ilk öncə təşəkkür edirəm dəvətinizə görə. Daha sonra, ümumiyyətlə, qurban qurbiyyət, yəni yaxınlaşmaq kəlməsindən götürülür. Müəyyən bir ibadət vasitəsi ilə Allaha yaxınlaşmaq mənasını ifadə edir. Qurban ibadətinin tarixi kifayət qədər qədimdir. Məsələn, Quranda qurbanlıqla bağlı olan ilk xatırlatma Adəmin evlatlarının hər ikisinin qurban verməsi, onun birinin qurbanının qəbul edilməsi, digərinin isə qurbanının qəbul edilməməsi ilə bağlıdır və orada ən önəmli məqam odur ki, ümumiyyətlə, qurbanın qəbul edilməsinin və icra edilməsinin əsas sosial mesajı təqvadır. Təqva İslami bir anlayışdır, İslami bir qavramdır. Mahiyyətində yatan insanı Allaha yaxınlaşmasına mani olan hər bir şeydən uzaqlaşmaq deməkdir. İsmail qurbanının tarixi isə yenə Quranda məlum adı keçən İbrahim əleyhissalamın gördüyü bir yuxu ilə bağlıdır. İbrahim əleyhissalam yuxusunda oğlu İsmaili Allaha qurban kəsdiyini görür. Bunun Allahdan mı, şeytandan mı olduğunu müəyyən eləmək üçün 3 dəfə bu qurbanın görülməsini Allahdan niyaz edir və yekunda anlayır ki, bu Allahdan bir sanki bir əmirdir. Və bunu oğlu İsmailə bildirir. Oğlu İsmail isə orada deyir ki, atacan, sən məni səbr edənlərdən görəcəksən. Və bu itayətin müqabilində, Allaha qarşı bu itayətin müqabilində Allah-u Teala insan qurbanının ümumiyyətlə olmayacağını bir qoç göndərir və bununla da İsmail qurbanının tarixi başlayır. İsmail qurbanının tarixinin təməlində dayanan məsələ fərdin bu ibadət vasitəsilə Allaha yaxınlaşması, fədakarlıq etməsi, eyni zamanda dini ibadətlərin əsas altyapısını təşkil edən və əsas mesajını təşkil edən ictimai həmrəlik və həmhallığın yayılmasıdır. Yəni, İsmail qurbanının tarixi bununla bağlıdır. Azər müəllim, ümumiyyətlə götürdükdə qurbanlığı bəzən müqəddəs hesab edilir. Müqəddəs edən nədir? Təbii ki, bu Allahdan vəhy gəlib. Ümumiyyətlə, qurban anlayışı digər səmavi kitablarda da var. İstəyərdim, bununla bağlı qısa bir izləyəcəyimizə məlumat verərdiniz ki, yəni ümumiyyətlə qurban anlayışı, ümumiyyətlə qurbanlıq ifadəsi digər səmavi kitablarda keçirmi, varmı belə bir anlam? İstər İbrahim ənənəsində olan dinlər olsun, istər ümumiyyətlə dünyanın dinlərində olsun, qurbanlıq mərasimi var. İbrahim ənənəsində olan dinlərdə də var və biz bilirik ki, İbrahim ənənəsindən sayılan dinlər İslam, Xristianlıq və Musəvilik, Yahudilikdir. Onlarda da bu ibadətin bu və digər formu və şəkilləri var. Amma bu ümumiyyətlə ümumbəşəri bir sanki ümumbəşəri bir bayramdır. Nə üçün? Çünki insan fitrəti etibarilə ilahiyə yaxınlaşmaq üçün hansısa bir əməl vasitəsilə xüsusilə, özü üçün çox önəmli olan bir şey vasitəsilə. Yəni, məsələ, Allah-u Teala Quranda əmr edir, Bəqərə surəsinin ilk 5 ayəsində çox maraqlı məqamlara toxunur Rəbbimiz və onlardan da biri odur ki, sizə verdiyimiz ruzidən ətrafınızdakılara paylayın, deyir, verin, deyir. Və insan üçün mal çox önəmli bir şeydir. Məsələ, Kəhf surəsində Quranın Rəbbimiz deyir ki, evlatlar və mallar bir imtihandır insan üçün. Yəni, bu fədakarlıq nöqteyi nəzərindən, bax, bugün bizim xalqımız torpaqların azadlığı uğrunda mübarizə apardı, fədakarlıq etdi. Valideynlər evlatlarından bizim torpaqlarımızın azad olması üçün fəda etdilər sanki. Və eyni zamanda mallardan da insan öz malından və canının bir parçasından fədakarlıq edərək mənəvi mərhələlərə qalxır, mənəvi yüksəlişlər əldə edir. Və bu baxımdan qurbanlıq ümumbəşəri bir kontekst
təşkil edən ibadətdir. Amma təbii ki, bunun İslamla bağlı olan istiqamətlərində sırf İslamla əlaqəli səciyyəvi tərəfləri var. Məsələn, Allah-u Teala qurbanla əlaqədar olaraq öz kitabında bildirir ki, onların nə qanları, nə də ki, ətləri Allaha çatmaz. Allaha çatan sizin təqvanızdır. Yəni, sizin özünüzlə bağlı, ətrafınızla bağlı, insanlarla bağlı münasibətlərdə ilahi düsturlara nə dərəcədə riayət edib etməməyinizdir. Qurbanda isə ilahi düstur nədir? O Allahın verdiyi bu maldan, yəni heyvanlardan qurban etmək, özünün təam etməsi insanın və eyni zamanda ətrafı ilə bölüşməsidir. Artıq biz bir neçə gün öncə Qurban Bayramını qeyd elədik. Bir daha izləyicilərimizin və sizin Qurban Bayramınızı təbrik edirəm. Allah etdiyiniz dualar. Mən də bir müqabili sizi təbrik edirəm, təşəkkür edirəm. Kəsmiş olduğunuz bütün qurbanları Allah qəbul etsin. Qəbul olmaqını diləyirəm. Ümumiyyətlə, bəzi hallarda görürsünüz ki, qurbanın kəsimində kəsilən bıçağın təmiz olması önəmlidirmi? Pak olması önəmlidirmi? Və yaxud onu pak etmək üçün hansı belə mərhələdən keçməlidir? Yəni, qurban kəsilməmişdən öncə kəsiləcək bıçağı deyək. Ümumiyyətlə, Peyğəmbər Əfəndimiz əleyhissalatü vəssalam qurban mərasimində insanın hətta öldürərkən belə həddini aşmamasını əmr edir. Yəni, məsələ, bizim dinimizdə bıçağın heyvana göstərilməməsi tövsiyə olunur. Çünki niyə biz bilirik ki, məsələn, Rəbbimiz deyir ki, ey insanlar, halal və təmiz olan ruzilərdən yeyin, deyir Rəbbimiz. Və ola bilər ki, bıçağın heyvana göstərilməsi zamanı onun bədənində hansısa bir fiziyoloji və ya hansısa bir biokimyəvi proses əmələ gəlir qorxudan və bu, onun ətinin keyfiyyətinə, sağlamlığına və s. təsir edir. Eyni zamanda bir canlıyını, yəni Allah-u Teala heyvanların bir qismini insanların qidalanması üçün yaradıbdır. Amma onları öldürərkən belə, qurban edərkən belə, birincisi bıçağın göstərilməməsi lazımdır. İkincisi, İslamda iki qavram var. Halal və tayyib olan, halal və təmiz olan. Və təmizlik əlbəttə ki, çox önəmli bir şeydir. İstər bıçağın, istər məkanın, istər oradakı ümumiyyətlə psixoloji və mənəvi atmosferin qurbanın kəsilməsi zamanı lazımı səviyyədə olması lazımdır. Yəni, Azər müəllim, o bıçağın paklanması dedikdə, yəni o kəsim hissəsində paklanması vacibdir mi? Hansı halda o bıçaq paklanmış sayılır? Yəni, bizim ümumiyyətlə bununla bağlı konkret kriteriyə... Yəni, Bismillah mı deyilir, yoxsa necə? Bir əşyanın paklanması, yəni nəcasətin və yaxud da başqa bir şeyin bizim dinimizə görə paklanması, onun su ilə yuyulması, təmizlənməsi, təmiz hala gətirilməsidir. Amma mənəvi paklanma məsələləri isə artıq ibadətlər, Allaha tövbə və zikirlə bağlıdır. Bıçağın paklanması belə konkret olaraq, yəni hansısa bir kriter nəzərdə tutulmasa da, ümumi kriterlər içərisində onun təmiz olması lazımdır. Bildiyimiz örfi, ənənəvi bizim Azərbaycanda daha bir kəsin bildiyi bir şəkildə təmiz olması lazımdır ki, bu zaman qurban ibadəti icra edilərkən yəni bir natəmizlik halı əmələ gəlməsin. Bəs qurban hansı halda kəsilən qurban mı deyək, mundar sayıla bilər? Ümumiyyətlə, heyvanların, məsələn, İslami kriterlərə görə heyvanın canı çıxmamış, onun başını kəsib atmaq olmaz və yaxud da ki, heyvanın canı çıxmamış, onun hansısa bir əzasını kəsməyə olmaz. Yəni, bu hallar qurbanın batil olmasına gətirib çıxarda bilər. Eyni zamanda qurban ediləcək heyvanların yaş miqdarının şəriətə uyğun olması lazımdır. Heyvanların növünün və cinsinin şəriətə uyğun olması lazımdır. Məsələ, bizdə əgər məsələ, qoyun və keçilər üçün 6 aydan aşağı bəzi fikirlər, burada fikirlər biraz fərqlidir. Fikir məsələləri. Fikir məsələləri olduğuna görə fikir genişliyi var burada. Amma ən azından o yaş həddindən aşağı olmaması lazımdır. Ondan savayı ən başlıcası, bu çox önəmli bir məsələdir. Qurban kəsilərkən onun sırf Allah üçün Bismillah, Allahu Akbar və yaxud da ki, bizim dinimizdə gələn şeylər var. Məsələn, bəzən Peyğəmbər aleyhissalatü vesselam Quranda bir ayə var.
Qul inna salati və nusuki və məhyayi və məməti lillahi rabbil aləmin. Bu nə deməkdir? De ki, mənim namazım da, qurbanım da, həyatım da, ölümüm də Allahın, aləmlərin Rəbbi olan Allah üçündür. Yəni, bəzən biraz möhfümatçılıq səbəbi ilə qurban kəsərkən digər ifadələrin işlədilməsinə rast gəlirsən, bu ifadələrin işlədilməsi şəriətlə nəzərdə tutulmayıb və bu onu ibadətdən çıxarda bilir. Yəni, əsası yoxdur da. Əsası yoxdur. Məsələ, Rəbbimiz öz kitabında ondan qeyrisi üçün hansısa bir heyvanın kəsilməsini qadağan edir. Ona görə buna çox titizliklə əməl edilməsi lazımdır ki, bəli ki, bismillahlə, Allahın adı ilə kəsmək lazımdır. Və çox maraqlıdır ki, İslamda bütün ibadətlər, məsələn, bismillahirrahmanirrahim ilə başladığı halda, qurbanda daha çox bismillah, Allahu akbar ifadəsi işlədir. Yəni, buna deyirlər, Peyğəmbərimizin sünnət-i səniyyəsi, yəni övülən yolu əsasında bu ibadətin həyata keçirilməsi. Hazır mənim, bu qurbanlıq kəsim mərasimi həyata keçirildi. Ümumiyyətlə, bayaq siz söylədiniz ki, 6 aylə, neçə yaş, hansı yaş aralığında olmaq, onlar barədə məlumat verdiniz. Ümumiyyətlə, heyvan olaraq hansı heyvanlardan qurban edilə bilər? Heyvan olaraq əsasən, məsələ, Kövsər surəsində, məsələ, Rəbbimiz deyir ki, فَصَلِّ لِي رَبِّكَ وَنْهَرْ Rəbbinə ibadət et və qurban kəs. Burada, məsələ, dəvədən qurban edilir, bizim bildiyimiz iri baş malqaradan qurban edilir, qoyun və keçi cinsindən qurban edilir. Amma bundan qeyri quş və ya digər heyvanlardan qurbanlıq nəzərdə tutulmamışdır. Azərbaycan, belə deyək də, bunu nümunə üzərindən çəkəcəm. Deyək ki, kimsə mənə gətirib qurbanlıq pay verib. Qurbanlığın hansı hissələrindən mənə hissələrindən, yəni qurbanın, yəni kəsilmiş heyvanın hansı hissələri mənə qurban edir təqdirdə mən ondan imtina edə bilərəm. Deyək ki, mənə kimsə qurban payı gətirir, mən ona imtina edirəm. Həmin o imtina edilmiş qurban payını kiməsə yönətmək olarmı? Bu halda buna şəriətimiz, yəni İslam dinində icazə varmı? Deyək ki, siz mənə gətirmişsiniz, bir qurban payı vermişsiniz. Mən qurban paylamın hər hansı heyvan nahiyyəsi olduğuna görə xoşlanmamışam, bax, bəyənməmişəm. Müxtəlif üsulu birbaşa və yaxud da dolayısıyla mən bu qurbandan imtina edirəm. Daha doğrusu, qurban payından imtina edirəm. Və bunu sizə geri özünüzə təhvil verirəm. Bu halda o qurban başqa bir kömək ehtiyacı olan, yardım ehtiyacı olan insana verilə bilərmi? Yəni, burada hər hansı bir günah və yaxud da savabı necə o yazdır? Ümumiyyətlə, qurban payından imtina edilməsi yaxşı bir hal deyil. Nə üçün yaxşı bir hal deyil? Çünki ilk öncə bu iltifatdır. Yəni, bir kəsin bir kəsə, məsələ, Peyğəmbər Əfəndimizin sünnələrindən biri insanların hədiyyələşməsidir. Çünki hədiyyələşmək insanlar arasında qəlbi istilikləri artırar, istiqanlığı artırar, insanları bir-birinə yaxınlaşdırar. Və ona görə əgər hansısa bir şəxsə qurbanlıq ətindən pak, təmiz, yəni örfümüzdə, adətimizdə istifadəsində heç bir problem olmayan ət təqdim edilirsə, onun imtina etməsi biraz ümum insani etiket baxımından da, ədəb baxımından da doğru deyildir. Allahın mərhəmətini geri çevirmək nöqtəyi nəzərindən də Allaha qarşı edilmiş o qədər də yaxşı olmayan bir əməldir. Ona görə bir insan qurban payı alarkən tam əksinə sevinməlidir. Yəni, burada amma imtina etdiyi təqdirdə əlbəttə ki, onun günahı və savabı özü ilə Rəbbi arasında qalır. Amma qurban kəsən şəxs əlbəttə ki, o qurbanı başqa bir ehtiyaclı istiqamətə yönəltməsi mümkündür və burada heç bir problem yoxdur. Və qurban da əsasən ehtiyaclıların və qida ehtiyacı olan insanların ailələrinə yönəldilməsi əlbəttə ki, daha tövsiyə olunandır. Çünki ümumiyyətlə, İslamın ictimai ibadətləri var. Bu ictimai ibadətlərdən biri zəkatdır. Yəni, insan öz maliyyə vəsaitinin müəyyən bir hissəsinin 40-da birini ilin yekununda ehtiyaclara yönəldir. Tövbə surəsinin 60-cı ayəsində nəzərdə tutulan 8 qism insana yönəldir. Və biri də qurbandır. Yəni, qurban ibadəti zamanı maddi imkanları ət qidalarından istifadə etmək iqtidarında olmayan insanlar bu bayramın vasitəsilə ət məhsullarından istifadə edirlər. Bu da qarşılıqlı insani və ictimai həmrəyliyi və mehribanlığı əlbəttə ki, gücləndirən amillərdəndir. Heyvanın hansı nahiyyələrinə qurbanlıq olmaz? Yəni, qurban payı vermək doğru deyil.
Bu yenə İslami nöqteyi nəzərdən bir qədər örflə bağlı məsələlərdir. Yəni bəzi xalqlar heyvanların adət olaraq, örf olaraq müəyyən yerlərini yemirlər. Bəzi xalqlarda o problem yoxdur. Ona görə yenə bu nəzərdən deyə bilərsiniz qısaca olaraq hazırlanır. Məsələn iç orqanlarını, bağırsaqları tutaq ki, müəyyən xalqlar yemirlər. Və yaxud da ki, hansısa bir başqa orqanını yemirlər. Məsələn, dalağı yemirlər və ya digər orqanlarını yemirlər. Bu artıq bayaq qeyd etdiyimiz iki kriteriyanın altına girir. Halal və tayyib olan. Bəzi məhsulların haramlığı, bəzi hissələrin haramlığı tutaq ki, konkret olaraq hansısa bir dəlillə təsbit edildiyi halda, bəzi məsələlər isə xalqların fərqli örflərinə və adətlərinə görə onların öz adətlərinə buraxılır. Yəni onlar ona görə bizim öz milli mental dəyərlərimizdə də tutaq ki, biz gündəlik də istifadə etmədiyimiz hissələr var heyvanların. Yəni bu hissələrin zaten bizim adətlərimizdə də qurban olaraq təqdim edilməsi hallarına rast gəlinmir. Əlbəttə ki, qurbanlıq ibadətini icra edərkən də yerli xüsusiyyətlərin nəzərə alınması çox önəmlidir. Çünki şəriətdə bir qayda var. Şəriətin mahiyyəti ilə ziddiyyət təşkil etməyən milli adətlərin, xalqların adətlərinin qorunması və nəzərə alınması lazımdır. Çünki Rəbbimiz öz kitabında bildirdiyi kimi, xalqları və qəbilələri yaradıbdır ki, insanlar bir-birini tanısınlar, həyat daha rəngarəng və daha gözəl olsun. Azər müəllim, bir az əvvəl siz söylədiniz ki, bu ölkələrə görə, adət-ənənələrə görə dəyişir. Bəli. Yəni, İslamı. Ümumiyyətlə, siz bir İslam tarix araşdırması kimi, bir tarixçi kimi söyləyə bilərsinizmi ki, bunlar zaman keçdikcə, günümüzə qədər, dövrümüzə qədər, qurbanlıq mərasimlərində hər hansı bir dəyişiklər olunubmu? Təbii ki, standart olaraq bir kəsimdir. Çünki nəyə görə bu sualı verdim? Biz bəzən müşahidə edirik ki, bəzi kəsim yerlərində qurbanlıq bayramı vaxtı istər Azərbaycan daxilində olsun, istər ölkə xaricində olsun, bəzi kəsim mərkəzində avtomatik texnoloji üsullar var. Yəni o qurbanları belə kəsirlər və təzim olsun. Yəni bu nə dərəcədə düzgündür? Yəni İslam qaydalarına zidd saymır ki. Ümumiyyətlə bununla bağlı ilahiyyatçıların ciddi tədqiqatları var. Məsələn, xüsusilə qardaş Türkiyədə bununla bağlı məsələ qurban ibadəti və güncəl məsələlər başlığı altında bir sıra alimlər, tədqiqatçılar tədqiqatlar aparıblar. Bəli, bugün məsələ heyvanlara şok verilərək sonradan kəsilməsi. Məsələ bir sıra Avropa ölkələrində bu tələbdir. Onlar heyvanlara yəni müəyyən şok verilmədən kəsilməsini qadağan edirlər və ya və s. Amma bizim dinimizə görə yəni kəsmə prosesi yəni şəxs, insan tərəfindən həyata keçirilməlidir. Onun hansısa bir avtomatik vasitələrlə həyata keçirilməsi məqsədə uyğun hesab edilmir. Ümumiyyətlə, İslamda bir qayda var. Yəni, buna deyirlər, ibadətlər tövqifidir deyirlər. Yəni, ibadətlər dondurulmuşdur. Bu nə deməkdir? Yəni, ibadətlərin icrası şəriətlə müəyyən edilmiş forma və şəkillərdə həyata keçirilir. Yəni bunun buna insanın dəyişiklik etməsi qiyamətə qədər şəriətlə nəzərdə tutulmayıbdır. Nə üçün? Çünki zaten peyğəmbərlər insanlara ibadətlərin hansı formada ediləcəyini öyrətmək üçün gəliblər. Və ona görə bax bu siz dediyiniz formalarda inyeksiyalar verməklə öldürmək və yaxud da ki hansısa digər formalarda heyvanların şok edilərək öldürülməsi bu şəriətin qəbul etmədiyi bir məsələdir. Amma əlbəttə ki, bununla bağlı da İslam dinində içtihad müəssisəsi var. Yəni, hüquqi aparatın yenidən dəyərləndirilərək, dövrün ehtiyaclarına uyğun olaraq yeni qərarların qəbul edilməsi. Amma bu, yüksək dini instansiyalar tərəfindən, yəni sadə hər bir şəxs tərəfindən deyil, yəni fetva vermə səlahiyyətinə malik olan İslam alimləri tərəfindən həyata keçirilən bir məsələdir. Və indi də hələ ki, hansısa bir İslam aliminin, yəni mötəbər, İslam dünyasında tanınmış İslam aliminin qeyri-ənənəvi forma və üsullarla qurban ibadətinin yerinə yetirilməsinə icazə verdiyini biz görməmişik, eşitməmişik və oxumamışıq. Son olaraq, ümumiyyətlə,
qurbanlıqla bağlı, yəni insanlarımıza nəyi tövsiyə edəcəksiniz? Qurban kəsərkən əsas nələrə diqqət edəsiniz? Son qısaca olaraq fikirlərinizə alaq. Qurban kəsərkən ilk öncə bütün ibadətlərin təməli olan niyyətə diqqət etməyi tövsiyə edərəm. Çünki Peyğəmbər Əfəndimizin bir sözü var. Bütün əməllər niyyətlərə görədir. Yəni bu ibadəti yarış üçün, kimisə razı salmaq üçün və ya kimisə xoşu gəlmək üçün deyil, sırf Allah üçün edilməsini tövsiyə edərəm. İkincisi, sanitar qaydalara, yəni tibbi və sanitar qaydalara əməl edilməsini tövsiyə edərəm. Və üçüncüsü də paylaşımın daha ehtiyaclı qismlərə edilməsini tövsiyə edərəm. Aydınlar, Azərbaycan çox sonra bir daha vaxt ayrıcı verişimizə gəldik. Mən təşəkkür edirəm. Hörmətli izləyicilər, verilişimizi bəyənməyi, kanalımıza abunə olmağı və fikirlərinizi şərh bölməsini bildirməyi unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.